Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Gürcüstanda 1271 yeni koronavirus sağlığı qeyd olunub, 11 pasiyent dünyasını dəyişib. Gündəlik koronavirusun aşkarlanma nisbətinə gəlincə göstərici 4,42% idi. Bugün ölkədə aşkar edilmiş 1226 yeni yoluxma halından 781 hal Tbilisi'də, 98 Acarıstanda, 71 İmeriyyət ikisi Kvamo kartlidə, 53-ü Şida kartlidə, 41-i Quriyada, 91 hal Samigrolo, Zemosvanetdə, 48 Kaxetidə, 27-si Mtsxetamtiyanetidə, 6-sı Samsxetidə, Cavaxetidə 3 hal isə Rəcəli, Çuxumi və Kvemosfanetdə qeyd alınıb. Hazırda Gürcüstanda 33 mindən çox insan peyvənd olunub. Aşı olmaq istəyənlərin sayı əhəmiyyətli dərəcədə olması da artıb. Milli Xəstəliklərə Nəzarət Mərkəzi rəhbərinin müavini 55 yaşdan yuxarı insanların peyvənd edilməsinin cəmiyyət üçün vacib olduğunu söylədi. Çin peyvəndinə gəldiyincə, Sinopharm peyvəndi ənənəvi üsullarla hazırlanır. Buna görə də peyvəndin bugünə qədər istifadə olan digər peyvəndlərə nisbətən çox az yan təsiri var. Ən əsası bu peyvənd infeksiya halında ölüm hallarını tamamilə aradan qaldırır. Artan koronavirus göstəriciləri təhsil müəssisələri ilə də əlaqələndirilir. Son məlumatlara görə koronavirus halları müəllimlərin 0,1%-ində müşahidə olunur. Şagirdlərdə isə göstərici 0,3%-dir. Məktəblərdə monitoring prosesi gücləndirilir. Müəllimlər testdən keçirilir və infeksiya aşkarlandığı təqdirdə tədris prosesi distant rejimə keçir. Son 24 saat ərzində hüquq mühafizə orqanlarının apardığı monitoring nəticəsində ölkə daxilində mövcud qaydaların 1435 pozulması hallar aşkar edildi. Polis inzibati xətalar məcəlləsindən əsasən axşam 9-dan səhər 5-ə qədər hərəkət məhdudiyyətini pozan 138 nəfəri cərimələyib. Bundan əlavə maska taxma qaydasının pozuğuna görə 1177 nəfər cərimələndi. Maska taxma qaydasının dəfələrlə pozma ilə bağlı 150 hal aşkar edildi. Son bir gündə dünyada 874 mindən çox koronavirus halı qeyd alınıb. Yoluxmuş 14 mindən çox insan dünyasını dəyişib. Son gün ərzində yoluxma hallarının 37-si Cənubi-Şərqi Asiyada baş verir. Bu baxımdan ən çətin vəziyyət ikinci gündür. Gündəlik yoluxma nisbətdən 300 mini keçdiyi Hindistandandır. Avropa bölgəsi COVID-19-un yayılması baxımından ikinci yerdədir. Eyni zamanda bəzi Avropa ölkələri mövcud məhdudiyyətləri azaltmağa başlayır. Mayın 3-dən etibarən qaydalar Çexiya və Fransada yüngülləşdiriləcək. Fransa baş naziri ölkədəki vəziyyətin yaxşılaşdığını, lakin diqqətli olunmasının lazım olduğunu söylədi. Daxili İşlər Nazirliyi Tbilisdə yetkinlik yaşına çatmayanların alveri ittihamı ilə bir nəfər saxladı. İstintaqa görə təqsirləndirilən şəxs arvadının az yaşlı qardaşı oğlanlarını istismar etmək məqsədi ilə psixoloji və fiziki zorakılıq tətbiq edərək, pul yığmağa məcbur edərək, kiçik əşyaları sataraq özlərinə təhvil verdilər və tələbləri yerinə yetirilmədiyi təqdirdə onlara fiziki zorakılıq tətbiq edirdi. Cinayət 14 ildən 17 ilə dək həbs cəzası nəzərdə tutur. Gürcüstan hökuməti ilə müxalifət arasında əldə olunan razılaşma Salam Zurabişvili ilə telefon danışığı baş tutan NATO baş katibi tərəfindən qiymətləndirilir. Jens Stoltenberg-in özü Gürcüstan prezidentinə zəng edərək, Gürcüstanda siyasi qüvvələr arasında əldə olunan razılığı alqışladığını söylədi. Qara dəniz bölgəsinin təhlükəsizliyini və siyasi hərbi qüvvələrin artması ilə bağlı ümumi narahatlığımızı da müzakirə etdik. Əfqanistandakı missiyamıza verdiyi bağlılığı üçün ona təşəkkür edirəm deyə Jens Stoltenberg Twitter-də yazdı. 19-21 iyun hadisələri ilə bağlı amnistiya layihəsi necə olmalıdır? Siyasi partiyalar hələ də razılaşa bilmirlər. Artıq qanun layihənin öz versiyaları üzərində işləməyə başladılar. Müxalifət hesab edir ki, amnistiya 19-20 iyun hadisələrində iştirak edən bütün şəxslərə, o cümlədən polisə şamil edilməməlidir. Onların bir hissəsi belə bir vəziyyətdə qurbanların razılığının lazım olacağına inanır. Hakim partiya razılaşma sənədinə amnistiya 19-21 iyun hadisələrinin bütün iştirakçılarına, o cümlədən Nikameliya və digər məhbuslar, etirazçılar və polis məmurlarına şamil edilməli olduğunu açıq şəkildə izah edirlər. Parlamentin iş qaydalarına görə əf haqqında qanun layihə sürətləndirilmiş qaydada nəzərdən keçirilə bilinməz. Çünki qanun yenidən yazılır. Bu prosedurun qanunverici orqanda keçməsi təxminən bir ay çəkir.
Nika Melia həbsxananı tərk etməkdən yenidən imtina etdi. Hələ də Avropa Birliyi tərəfindən girov ödənilməsinə və amnistiya ilə razı deyil. Gürcüstan üçün Lelo partiyası həbs qətimkan tədbirini dərhal dəyişdirmək və həbsdən azad etmək üçün Avropa Parlamenti üzvlərinə Vahid Milli Hərəkat sədrinə zaminə buraxmağı təklif edir. Leloya görə bu siyasi böhranı azaltmaq üçün zəruri bir ilkin şərt olacaq. Təşəbbüs müxalifət partiyalar tərəfindən müsbət qiymətləndirilir. Hər iki tərəf də buna razı olarsa, bu vəziyyətdə ən optimal həll yolu olacağını söyləyirlər. Təşəbbüs hökumətdə məsuliyyətsizlik adlanır. Ona görə təşəbbüs Charles Michel tərəfindən təklif olunan sənədin pozulması hesab edilə bilər. Ardıcı olaraq ikinci gündür ki, Gürcüstan Xarici İşlər Naziri Rumıniya paytaxtına işgüzar səfər çərçivəsində görüşlər keçirir. Davis Alkalyani artıq Türkiyə Xarici İşlər Naziri ilə görüşdü. Bugün Polşa və Ukrayna Xarici İşlər Naziri ilə də görüşəcək. Günortadan sonra nazirlər bu il ilk dəfə Gürcüstan və Ukrayna Xarici İşlər Nazirlərinin dəvət olunduğu Rumıniya, Türkiyə və Polşa Xarici İşlər Nazirləri formatına təşkil edilən üç tərəfli ministeriyala keçəcəklər. İclaslarda müzakirə ediləcək əsas məsələlər bölgədəki vəziyyət və NATO sammitinin gözləntiləridir. Xulo Zarzmanın 5 kilometrinə qədər hissəsinin yenidən qurulması davam edir. Bu hissə qəsəbədən keçir və onun yenidən qurulması yerli əhali üçün böyük əhəmiyyətə malikdir. Ümumilikdə 47 kilometrlik hissə və 7 körpü bərpa ediləcək və 2 zolaqlı asfalt beton örtük döşənəcək. 5 kilometrə qədər olan hissə dövlət büdcəsi hesabına maliyyələşdirilir, 42 kilometr hissəsi isə hazırlıq işlərinə başlamış Kuveyt fondu tərəfinə maliyyələşdirilir. Bu siz 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.